Oktyabrın 12-sindən 15-inədək güclü maqnit qasırğası olacaq. Bu barədə Kosmik Tədqiqatlar İnstitutunun dosenti Nathan Eismond açıqlama verib. Onun sözlərinə görə, gözlənilən maqnit qasırğasının gücü 9 ballı şkala ilə 6-ya çata bilər. Hava şəraiti həssas insanlara çox pis təsir göstərəcək. O cümlədən, bəzi elektrik avadanlıqlarının işində də problemlər yarana bilər, deyə alim vurğulayıb. Eismonda görə, maqnit qasırğası elektrik xətləri və kosmik peyklər də daxil olmaqla elektronikanın işinə təsir edə bilər.